edeceksen inşallah. Bunu bir yerde, bir neçe yerde demişim ama burada dememişim. İnşallah istirem burada da bitiyen bu şehri. Kerbela şövgüne illerdi biyaban gerdem. Kerbela şövgüne illerdi biyaban gerdem. Ya Hüseyin, Kerbela şövgüne illerdi biyaban gerdem. Adımın aşığıyam, dil dolu ahen derdem. Eşküvi seltenete satsam eğer namerdem. Bu günleri buradan ruhiye almak istedim ha. O gecenin ruhiyesini almak istedim inşallah. Kerbela sözüne illerdi biyaban gerdem. Adımın aşığıyam dil dolu ahen derdem. Adımın aşığıyam dil dolu ahen derdem. Eşküvi seltenete satsam eğer namerdem. Sahibi rütbedi kim aşığı ve yoldaşdı. Sahibi rütbedi kim aşığı ve yoldaşdı. Kapımın saili izzette melekten başdı. Kapımın bir yolcusu sədəqə yığanı, sənin kapımın sədəqə yığanı o meleklerden üstündür. Ta cahan vardı bizim, nale sesi batmayacak. Ne kadar var kara köyney, elemin yatmayacak. Maşallah, maşallah. Mən dil açandan demişem ya Hüseyin. Ya Hüseyin. Mən dil açandan demişem. Ya Hüseyin. Ayak tutandan demişem. Ya Hüseyin. Gör ne zamandan demişem. Azan diyenden demişem. İmam zamandan demişem. Hops kameler öz maksadine çatmayacak deyim. Her taraftan İslam'ı vururlar. Hops kameler öz maksadine çatmayacak deyim. Bilsinler bu müminlerimiz yatmayacak deyim. Dünyada Hüseyin vay ses için batmayacaktı. Bu müminlerimiz dini pula satmayacaktı. Bunu bir de okuyacağım inşallah. Potkameler öz məqsədine çatmayacaktı. Bilsinler bu müminlerimiz yatmayacaktı. Dünyada Hüseyin vay ses için yatmayacaktı. Bu heyyetler dini pula satmayacaktı. Her yerde diyeceksin inşallah. Her yerde Hüseyin ile bizim ülfetimiz var. Biz satmarız dinimizi. Eyletimiz var. Tamam. Allah Allah. Bu pir hani gore bizim mecerimizdi. Bu pir hani gore bizim mecerimizdi. Bu pirhani qara bizim ziverimizdi. Mahşer günü sermaye bu eşki terimizdi. Mayus eliyen düşmeni heyetlerimizdi. Bah bah iki dünyada Hüseyin rehberimizdi. Maşallah. Bu mensabiler
Bu mənsəbinə fəxr edirik, şöhrətimiz var. Biz satmarıq öz dinimizi. Səbinə fəxr edirik, şöhrətimiz var. Biz satmarıq öz dinimizi, qeyrətimiz var. Ağay Fıruğu burada gözəl demişdi, Ağay Qəffarinindir. Bu beyt inşallah Ağay Qəffaridən gəlir. Onun salamatlığına salavat zikrələr. Kim qara pərçəmə çəp baxa demə əhli şərəfdi İki dünyada düçar qəzəb şah Nəcəfdi Kim əzadar ihanət edə Əbbasa tərəfdi Kim əzadar ihanət etsin Əbbasa tərəf durmuşdi Əbbasın üzünə durmuşdi Kim əzadar ihanət edə Əbbasa tərəfdi Kimdə vicdan ola Aşıqlərə təhnə vura bilməz Kimi Əbbasa vursa Dəxi yerdən dura bilməz Sələvat zikrələr Bunu bir de ihtiyacım inşallah altıncı beytimdir. Kim qara pərçəmə çəp baxsa demə əhli şərəfdi İki dünyada düçar qəzəb şahı Nəcəfdi Kim əzadara ihanət edə Əbbasa tərəfdi Kimdə vicdan ola aşıqlərə təhnə vura bilməz Kimi Əbbasağa vursa Dahi yerdən dura bilməyəz Ya Əba Əbdillah Ya Əbdillah Ya Əbdillah Ya Əbdillah Çıxanda canım Hüseyin Bir dəqiqə lütf edəsən Çıxanda canım Hüseyin Bir dəqiqə lütf edəsən Bir ömür səsləmişəm Can verəndə baş çəkəsən Ya Hüseyin Ölən zamanda ağa Gözlərim qalar qapıda Deyərəm ki, ağam, məni Kərbəlaya dəvət elə. Əgər ki, gedmişəm Kərbəlaya, deyərəm ki, ağam, mən Kərbəlaya sənin qəbrübə gəlmişəm. Sən məni bu gecə tək qoyacaqsan, ağa. Ölən zamanda, ağa, gözlərim qalar qapıda. O qədər gözləyərəm, başım üstə tez gələsən. Kimin Hüseyin kimi aləmdə izzəti vardı Cəlal və mənziləti şan şovkəti vardı Hüseyin damənini boşlama Hüseyin ağa dur Hüseyinə ağlamağın ayrı bir ləzzəti vardı Himmət çalın siz bağlıyoruz bel üzəyə Qibtə edər amiz sizin el üzə Hüseynə siz olun vəfalı nökər Qurban olam Hüseyn deyən dil üzə Hamidəsi ya Hüseyn Allahu Ekber bu gecə istədim Ağamız İmam Hüseynlə təvəssül edəyəm Amma fikrimdən bir xanım keçdi Allahu Ekber o xanım kim idi? Xanımlar xanımı Fatımı Zəhradi Ay, ay, ay
bağında balasınan kabırga di. Şəb-i Aşura gəldi imam sin qeyməsinə baş çəksin. Gördü bir xanımın ağlamaq səsi gəlir xeymənin içində. Allahu Ekber gəldi yaxınlaşdı xeyməyə tərəf. Xeyməni açdı girdi içəri. Gördü bir tək Hüseyndi namaz qılır xeyməsində. Dedi Hüseyncan, Hüseyn namazını qutardı. Hüseyncan bir xanımın ağlamaq səsini eşitdim, amma səni burada mən tək gördüm. Hüseyn belə başını saldı aşağı, dedi Zeynəb nə tez yadından çıxartdım nənə Zəranın ağlamaq səsi. Ay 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 ay, bu gecə istirəm bir əmirəm müminin məzlumiyyətindən də deyəm. Peyğəmbər sağ ikən, gəldi əyləşdi xanımın yanında. Dedi ey mənim anam, ey mənim bağçamın reyhanəsi, səndən bir istəyim var, sənə bir vəsiyyətim var. Xanım dedi, ya Peyğəmbər buyur, xidmətindəyəm. Ay eşvə qurban. Allahu Ekber buyur, xidmətindəyəm. Deyir ya Zəhra, ya bir vaxtı gələr, sənin halın olmaz ayağa durmağa. Bir vaxtı gələr, ayağa durmağa taqətin olmaz xanım. Belə taqətin olarsan xanım, nə badə Əliyevə evə gələndə qapını başqası yatsın onun üzünə. Çalış həmişə Əlinin qapısını özün açasan, gülər üzünə Əliyevə daxil eləyəsən. Xanım bu sözləri yadında saxladı. Allahu Ekber, xanım belə halətsiz uzamışdı evdə. Belə mismar yarası onu halətdən salmışdı. Həsən Hüseyn gəldi durdu xanımın yanında. Hamı xanımdan vidayı mərasim eləyir. İmam Hüseyn gəldi durdu xanımın ayaqlarının altında. Dedim mən Hüseynəm, sənə qurbanəm ana. Sən kimi atifəli madərə qurbanəm ana. Mənə köynək toluyan əllərə qurbanəm ana. Ay, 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 ay. Xanım tapşırdı bizəyə bizə. Əli qapını döyəndə nə badə açasam məni çağır günah. Allahu Ekber, Əli məsciddən gəldi qapını döydü. Xanıma gəldilər dedilər Əli qapıdadır. Xanım belə divardan sına-sına gəlir. Belə əllərini tutub qabırqasından, belə divarla tutuna-tutuna gəldi. O mismar qan olan qapını açdı. Belə güldü Əlinin özünə. Əli tez tutdu xanımın əllərindən. Xanım, sən halətsizsən, halın yoxdur xanım. Niyə görə əziyyət çəkib gəlmirsən qapıya tərəf? Zeynəb məyər evdə yox idi, Fizzə məyər evdə yox idi xanım. Xanım belə baxdı Əlinin üzünə, dedi Əli can, hamı evdədir, amma Peyğəmbərin bir vəsiyyəti vardı mənə. Dedim nə vəsiyyətidir? Nə vəsiyyət edibdir ki, mən bilmirəm. Dedi vəsiyyət idi ki, əgər Əli qapıya gələndə mütləq sən açasan qapını. Deyir, niyə?
Niyə mən asım ki? Bir Əlican Peyğəmbərdən sual elədi. Niyə əlinin qapının qapısını mən açmalıyam? Dedi ya Zəhra, həmən vaxtı Əli belə məzlum ola. Həmən vaxtı kürsədə Əlinin salamın alan olmaz. Həmən vaxtı Əlini minbərdə lənət eləyənlər. Həmən vaxtı Əliyə kürsədə bac atarlar. Ay məzlum Əli. Can, ya Zəhra, ya Zəhra, ya Zəhra. İlahi selam verirəm Kərbəlanın hörmətinə. Bizləri inşallah bu dünya və axirə dondurmasından ayrı salma. İlahi biz müsəlmanlar, biz möminləri inşallah ya İslamda müvəffəq eylə günər. Əmirəl müminin vidayətindən ayrı salma. Salavat olsun işte. Allahümme salli Muhammed Ali Muhammed. İnşallah rozamızı dedi, inşallah istəyən mərsiyəmizi Hazreti Əbəl Fəzl Abbas aleyhisselamdan dediyim ki, hüccətimi tamamlayayım inşallah. Ey mənim arxam elim sahibi ünvan sahibi ünvan. Bir ben vuracaksın inşallah sinani. Ey mənim arxam elim sahibi ünvan qardaş. Aç gözün qısali canım sənə qor. Ya Əbəl Fəzl, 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 ya sinəni düz vur cana. Ya Əbəl Fəzl, ya Əbəl Fəzl, ya Əbəl Fəzl, ya Əbəl Fəzl, ya Bağına reyhana görmez.
Yerde kon reddi görüp bir süt uzun kol saptım ağladım halüle ey kanine gel san kardeş ya İsratim halıla bil sen ederaf kal kardeş ya belbes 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 sallallahu